A Putin, a mən sənə deyirəm. Bu boyda sahən var. Bir baxın la xəritədə bir Rusiya bax nə boyda torpağım var. Düz Moskvadan Ural dağlarına qədər hamsı qara torpaqdır, boşdur, heç bir şey yoxdur. A bu Ermənləri yıxçır aparor ordunu sözləri Kanal Onsa müsahibəsində tanınmış ictimai xadim, tibb elmləri namizədi Rəşid Mahmudov deyib. Hələ mən qələbə hesab eləmirəm 100%. Mən burada çox ağırlılı şeylər görürəm. Mən siyasətçi deyiləm. Mən nə iqtidaram, nə də müxalifət. Mən həqiqəti deyənəm, düşündüyümü deyənəm. Ola bilər ki, mən sərt başa düşürəm. Mən inanıram ki, bunlar uzadır, uzadır. May ayında, aprel ayında bunlar yenidən müharibə eləcək. Rəşid Məhmudov bildiyik ki, Paşinyan bu sərt başına adam toplayıır. Əsas iş gedir Fransada. Almaniyanda, Amerikanda və bir neçə ölkəni bura boşmaq istəyirlər. Mən bu işlərdən çox qorxuram. Çox gecikmək olmaz. Kapitulyasiyadır qurtarmalıdır bu. Tez və qısa bir müddətdə. Olmasa bizi çox belalar gözləyirlər. Məqsədləri odur bax. Rəşid Məhmudovun sözlərinə görə Rusiyanın məqsədi odur ki, bizi də Erməniləri də qızışdırsın, mübahisəsin. Amma mən rus xalqının pis xalq olduğunu deyə bilmərəm. Doğru, da, Rus xalqı şovinist bir xalqdır. Amma Rus xalqı bizdən yaxşı yaşamır. Qulaş gəlmir xəritəsindən bir baxaq ki, Qulaş gəlmir onun xəritəsindən. Bu boyda ölkə, ha, xəritədə yeri var sənin. Sən onu A, a Putin, ha, mən sənə deyirəm. Bu boyda sahəng var. Bir baxın xəritədə bir Rusiya bax nə boyda torpağım var. Düz Moskvadan Ural dağlarına qədər hamsı qara torpaqdır, boşdur, heç bir şey çıxıb. A bu Ermənləri yığışır apar ora, orada or Qara Qabağ düzəlt. Nə düzəldirsən, düzəlt. Go orada həm istəsinlər, həm "A sən mənim torpağımda nə edirsən sən?" Bir belə torpağımız var, o torpağa gəlibsən ortasından sən Qara Bağ Respublikası yaradacaqsan. Ə 40 minnə, 20 minnə adamla respublika verərlər ha. Hə? Elə şey ola bilə? Belə şey qəti yenə ola bilməz. Əbi cavab bilməz. Qətiyyən olmamalıdır. Mən prezidentin dediyini tamamilə təsdiqləyirəm və ona çox böyük hörmətlə yanaşıram. Düzdür. Getdi status, Qarabağ statusu olmamalıdır. Bitti bu. Azərbaycan xalqının bütün qanunlarına tabe olmalıdır. Orda azərbaycanlılar rəhbər olmalıdır. Qanunla da vətəndaşımızdır. Mənim kimi hüququ olmalıdır onda Erməndi. Olursa yaşamalıdır, olmursa çıxıb getməlidir burdan.